sözüm yoxdur, sadəcə burada oturan qıza demək istəyirəm ki, burada tərbiyəli olmaq lazımdır. Burada heç kimin evi deyil, atasının yeri deyil, heç kim burada küçədə yaşamır. Bura hamı gəlib mədəni şəkildə danışmalıdır. Sən mənə davay deyə bilmərsən. Sən danışırsan, sən mənə cavab versən, sən davay, sən danışırsan. Sən kimsə mənə davay deyəsən? Yaxşı deyil, yaxşı deyil. Sən mənə davay deyə bilmərsən. Sən danışırsan, sən mənə cavab versən, sən davay, sən danışırsan. Sən kimsə mənə davay deyəsən? Yaxşı deyil, yaxşı deyil. Sən mənə davay deyə bilmərsən. Sən danışırsan, sən mənə cavab versən, sən davay, sən danışırsan. Sən kimsə mənə davay deyəsən? Yaxşı deyil, yaxşı deyil. En son haber.com